Avropa İttifaqı elektron ticarət üzrə layihələrin həyata keçirilməsi istiqamətində Azərbaycanla tərəfdaşlıq münasibətlərinin inkişafı üçün böyük potensial görür. Bu barədə CBC eksklüziv müsahibəsində Avropa İttifaqının Azərbaycan nümayəndəliyinin rəhbəri Kistutis Yankauskas bildirib. Onun sözlərinə görə, Azərbaycan və Avropa mərkəzi Asiya arasında vacib nəqliyyat mərkəzidir. Yankauskas hesab edir ki, ticarət və daşımalar üçün etibarlı sxem yaratmaq lazımdır. Я думаю, что это очень важно для дальнейшего развития все электронные услуги. Hesab edirəm ki, bu gələcək inkişaf üçün çox mühümdür. Bütün elektron xidmətlər, xüsusilə gömrük, sərhəd və digər xidmətlər nəqliyyat mərkəzləri üçün çox vacibdir. Bu yalnız o zaman rəqabətə davamlı ola bilər ki, manisiz sərhəd keçid məntəqələri olsun, deklarasiya və təhlükəsizliyi təmin edilsin, yəni yüklərin monitorinqi rahat həyata keçirilsin. Bu sistem Azərbaycan vətəndaşları üçün də, bu nəqliyyat mərkəzi üçün də faydalı olacaq. Avropa İttifaqı ilə Azərbaycan arasında münasibətlərə də fayda verəcək. И для вот этого транспортного узла, для бизнеса и дальнейших отношений по связям между Евросоюзом и Азербайджаном.